Qarabağ müharibəsi başlayanda mən hələ körpəydim. Odur ki, heç nəyi xatırlamıram. O vaxt nələr baş verdiyini ancaq anamın sözlərindən, oxuduqlarımdan, televizorda gördüklərimdən bilirəm. Atam müharibədə ölüb. Mən onu da xatırlamıram. Biz kəndimizdən qaçqın düşəndə mən hələ bələkdə olmuşam. Anam məni qucağında çıxardı. Heç kəndimiz də yadıma gəlmir. Dünyaya göz açanda ilk dəfə gördüyüm bu qaçqınlar düşərgəsi olur. Mən burada dil açmışam. 10 ildən çoxdur ki, burada yaşayırıq. Təkərləri pas atmış bu köhnə vaqonların içində. 10 ildir böyrümüzdən keçən qatarlara baxa-baxa elə bir nəyisə gözləyirik. Nəyi? Doğulanlar doğulur, ölənlər ölür. Amma gözlədiyimiz gəlmir ki, gəlmir. Ayda bir dəfə düşərgəyə humanitar yardım gətirirlər. Cəmaata paylayırlar. Səfərova. Anam öz payını hər dəfə utan-utan alır. Əslində, heç kəsdən yox. Öz-özündən utanır. Deyirlər, utananın oğlu olmaz. Amma biz iki qardaşıq. Çünki atam utancaq olmayıb. Qoçaq adam olub. Mən də onu oxşamışam. Sifətdən də, xasiyyətdən də. Bunu anam da deyir, böyük qardaşım da. Amma biraz dəcəlliyim var. Nə əlim dinc durur, nə dilim. Anam hər gün səhərdən axşamacaq məni dallayır. Amma bilirəm ki, ürəyində məni çox istəyir. Axı, mən atama oxşayıram. Salam, mələküm. Bərəkətdə olsun. Sağ ol, çox sağ ol. Səməd! Ay, Səməd! Hələ yatırsan? Qalx, qalx ayağa. Dərsə geçkirsən. Lap tənbəl olub getmisən. Hə, Səməd, mənəm. Konsertimizə başlayıb. De görüm, Qələndər müəllimin panamasına kim peyin yaxıb? Sən eləmirsən, hə? Heç utanmırsan? Mən eləməmişəm, öz oğlu eləyib. Kimdən istəyirsən, soruş. Deyirəm axı, nəyə görə bütün günü cəmad ondan uzaq gəzirmiş. Yaxşı, dərsə niyə getmirsən?
Bəs sən haralarda veyillənirsən? Heç eyibi yoxdur. Axşam qardaşın gələr, səndən danışar. Mən səndən daha bacara bilmirəm. Yeməyini ye gəl. İstəmirəm. Gələndə çörək də alarsan. Sabının pulundan qalıb. Çörəyə çatar. Dörd toyuq harada qaldı? Yenə yoxa çıxıb. Gənc anlayışının, qeyri-səliz aç oxluğunun qrafikinə baxaq. Qrafikdə gənc anlayışı qeyri-səliz aç oxluğu şəklində göstərilib. 14 yaşlı Vaqifin gənc qeyri-səliz çoxluğuna mənsubiyyət dərəcəsi 0,45-dir. Bütün bu hesablamalar Aristotel məntiqinə alternativ məntiq yaratmış, həm yerlimiz Amerika alimi Lütfizadənin yaratdığı qeyri-səliz məntiqinə əsaslar. Qasim, sakit ol. Düz oturur. Ders tapşırıqlarını yazar. Məllim əsəm qələmər məllim. Yaxşı, qısarsan əlmə. Yenə yazırsan? Yaz, yaz, yazıcı. Aha, buradasan. Tərpənmə.
Malik! Malik! Uşağı neyin yer? Gedek yerimize çatak, bakarıq. Aha. Bura bizim için en elverişli yerdi. Ben bu yerlere yaxşı bələdəm. Onlar bura burunlarını soxmazlar. Aeroport da yaxındadır. Bir sözlə, işimiz çoxdur, vaxtımız az. Ağali, çoxdandır sənə demək istəyirəm. Üzüyün göz qamaşdırır. Onsuz da beş nəfər qalmışıq. O da düşmən üçün əla nişangahdır, qorxmursan, ona buna qismət olar. Bunu götürmək istəyən əvvəl gəlir mənim canım alın. Bayağı adamın alına ki, ağalinin üzüyünü tamah salar. Əşim, məsələ onda deyil, çıxmır barmağımdan. 10 ildir məndədir. Atamın yadigarıdır, kəsib ata bilmirəm. Nəysə, hələlik bir şeylə sarı. İndi isə uşağı dindirmək lazımdır, görək kimdir, nəçidir. Burada ne inir? Oldu komandir. Yatmamsan? Söhbəti qulaq asırdın, hə? Şpiyonluq edirsən, düdük. Şpiyon özünsən. Məndən nə istəyirsiniz, hə? Mən evə buraxın. Anam gözləyir. Evə çörək almalıyam, toyuğu tapmalıyam. Nə? Toyuq? Toyuq nədə? Elə bilirsən, burada sənə ki ferm açıqla. Nə giz-giz danışırsan? Müharibədir, müharibə. De görüm, buralarda neymişsən? Kim göndərib səni? Ona cavab ver də. Məni heç kəs göndərməyib. Evə getməliyəm, bıraxın məni. Haradadır eviniz? Haradasan? Xocalıda? Yox, İmişlidən. Neymiş ki, dadı? Sen bilirsen biz haradayız? Yok. Azlar oğuk! Ben vallahi düz deyirim, imişli de kalırıq. 10 ildən çox da kaçkın düşərgəsində yaşayırıq. Kaçkın nedir? Ne kaçkın? Ne kişi danışırsan? Deli sen sen! Bilirsen boşuna oynasın ha! Ne olur? Ne ses köyüydü? Eşit gör ne deyir? Hı. Deyir davo düzülüb. Torpaqlar da elden gidip. Onda biz burada nə qələt edirik? Ucuz, oğlanlar həlak oldu ki, Qarabağ əldən geçsin. Özdə deyir, imişildənəm. İmişildən deyil. Heç xoşum gəlmərdə bundan. Sən ki, mənəri müharibə edə bilirsən, eləyək. Yaxşı, yaxşı, sakit ol, sakit ol, sakit ol. İmişildə yaşayırsan? Neçə ildir? Harada yaşayırsan? Dəmir yol stansiyasında. Dəmir yol stansiyasında, mən də orada yaşayıram. Sən qəsəbədə yaşayırsan, yoxsa stansiyanın özündə? Stansiyanın özündə, yük vagonlarında. Stansiyada neçə dəmir yolu var? Saymamışam, bir dəqiqə. 6. Yaxşı. Və stansiyanın rəisi kimdir? Adil müəllim.
Yox. Məhərrəm müəllim de bizim rəisimiz. Məhərrəm müəllim. Məhərrəm müəllimi keçən il çıxartdılar. O Bakıya köçdü. İndi Adil müəllimdir. Hmm, deyən, deyən. Hansı Adil? O uzun ağ deyil? Bəli, uzun, arıq, ağzında da qızıl dişləri var. Sizin oğlunuzun adı Rasimdir. Ne? Ne dedin? Ha, Rasimdir. Sen benim oğlumu nereden tanıyırsan? Biz bir sınıfta okuyoruz. Kızınız Gülşad'ı yazdı verdiler ara. İndi o Xaçmazda yaşayır. Rasim de toya gitmişti. Deyirdi ki Xaçmazda sizin dostunuz yaşayır. Texnikumda bir yerde okumuşsunuz. Amin əmi, siz mənə niyə inanmırsınız? Deyirəm axı, qaçqına. Anam deyirdi, necə bütün kənd Arazın o tayına keçdi. Evim çayda batdı. Elə o vaxtdan da vaqonlarda yaşayırıq. İmişlidə. Hayır, çok şey düz deyir. Oğlumu da tanıyor, kızımı da tanıyor. Deyir, bütün Qarabağ düşmənlərdədir. Bütün Qarabağ, Ağdam, Füzuli, Zəngilan. Bəkə xəstədir. Hə? Müharibə başlayandan... bu basa-basa bircə dəlimiz çatmırdı. Yox, mənim Xaçmazda yaşayan dostumdan danışır, Amin. Mən ömrümdə ruhlar filanlar haqqında olan giz-giz sözlərə inanmamışam. Bilirsən, Malik. Başa düşürsən, müharibədir. Belə boş-boş şeylərlə məşğul olmağa vaxtımız yoxdur. Bizə döyüşmək lazımdır. Döyüşmək. Başa düşdün? Çağır onu yanıma. Yaxşı. Polut. Polut, Polut, Məkinorum. Polut, Məkinorum. Xuba havoy. Hava yaxşıdır. Deyirlər ki, bugünlərdə yağış yağacaq. Hörmətli qonaqlarımız var. Əlaqə bitti. Əlaqə bitti. Get, mən də gəlirəm. Dayan. Gözümün içinə düz bax. İndi de görüm o 2004-cü il haqqında nə danışırdın? Niyə mənə inanmırsınız? Dedim axı, qaçqınıq. Qardaşım, anam, hamımız imişidə yaşayırıq. Qardaşım sürücüdür. Atamı 93-cü ildə öldürüblər. Ağdam alanda. Nə boş-boş danışırsan? Necə yana Ağdam alanda? Mən bir həftə bundan qabaq oradan gəlmişəm. Bizim orada briqadamız var. Mənim qardaşım özü də o batalyondadır. Onlar Ağdamı verə bilməzlər. Bilmədiyin şeyləri danışıb cəmaatı çaşdırma. Cibindəki nədir? Evet, buldum. Evə çörək almalıydım.
Bu ne puldu? Bizim puldu. Kabaklar Rus puluydu. Rus pulu nedir? Sovet pulu. Ne bileyim, öyle değil. Demeli böyle. Bu mövzunu bir defeli bağlayırıq. Her şeyi yadından çıxart. Bu barədə bircə nəfərlə kəlmə kəssən, özündən küs. Nə sözün var, mənə deyil. Eşitdin? Hə. Get. Ağa arvadın yanından çıxır, nökərdən soruşur ki, ha, bu arvadın yanına getmək keyfdir, yoxsa iş? Deyir, yərin keyf olar, ağa. Deyir, nöşünə, ha? Deyir, iş olsaydı, məni göndərərdin. Bəs də, beynimizi aparma. Ağa gedə. Ağa gedə. Ağız açmağa imkan vermir. Buraya gəl görəm. Ala bunu, o içərdəki zizibi də götür, apar bastır. Gələ bunu da. Aa, ne inirsen? Delisin ha? Aeroportun yanındaki kəsəbədən cəmaatı köçürüblər. Gözətçilər də hər iki saatdan bir dəyişirlər. Aeroportu möhkəm qoruyurlar. Gecə gündüz keşik çəkirlər. Fikrin nədir? Məsələ biraz gəlizdir. İşimiz çətin olacaq. Deyirəm, bəlkə əvvəlcə siqnalizasiyanı sıradan çıxaraq. Yaxşı. Qalsın, mən də bir də baxaram. Uşaq haradadır? Eşitdin. Ha? Gör, harada qaldı o. Yoxdur. Necəyən yox? Bir bura bax ulan, 2004-cü ilin qəzeti. Nə? 2004? Azərbaycanca yazdı, amma ingilis hərfləri. Yox, ingilisdir. Latın əlifbasıdır. Latın? Hmm.
Xocalı. Size dedim de onu götürmeyi. Meseleyi gerek yerinde halledeyim. Bu hardan gelip çıktı? Fergi ne diye? Dedileri ki düzdü. Yaxşı komandirin, dinleyeceğiz. Kimliğinden, neçiliğinden aslı olmayarak biz onu tapmalıyız. O düşmanları buraya getirip çıkarabilir. Bizim tapşırığımız var. Neyin bahasına olursa olsun onu yerine getirmeliyiz. Sen ne danışırsan? Bundan sonra ne tapşırık? Daha niye vuruşuruk? Neyin namine? Senden gözlemezdim Albert. Bu sözleri Reşit demiş olsaydı diyerdim uşağ dağlı kesmir. Sen iki ilde bilmirsen neyin hatırına vuruşursan, neyin hatırına özü gülle kabağına verirsen, bu torpağın, bu ağacın, evde yolumuzu gözleyen arvat uşağın hatırına, hamımızı çaştıran o uşağ da belki senin, benim, bunların hesabına sakkalıp. Malik, sen özün beni yakşı tanırsan, bilirsen ki ben ölümden korkan değilim. Öyle ona göre de bu cür danışığı senden gözlemezdim. Yok, komandir. Yok. Mesela korkup korkmamakta değil. Dava uzulup. Ama yürülmeye ne mənası var, ha? Söz söhbət qutardı. Hele hiç ne ucuz olmayıp. Muharibədir. Biz əmr almışıq. O əmri də nəyin bahasını olursa olsun yerinə yetirməliyik. Əgər əmri yerinə yetirməsək biz Qarabağı bəlkə doğrudan da uzacağıq. Əmrə tabi olmayanları isə muharibə qanunlarına görə şəxsən özüm gülləliyəcəyəm. O uşağı isə yerin dibində də olsa tapın. Rəşid. Amin, amin. Ha? Siz kəndə. Oldu. Albert, sən mənimlə gedəcəksən. Ağali, sən burada qalırsan. Tanrı insanların tiftiği şəhərə və ucaltdığı qülləyə baxıb dedi. Budur, bir xalqdır, bir dildə də danışırlar. Və düşündüklərini eləmək istəyindən əl çəkən deyirlər. Onların dilini elə pozub qarışdıraq ki, birinin dediyini digəri anlaya bilməsin. Yadınızda qalsın ki, Tanrı bir vaxt həmçinin demişdi, insanı xəlq edək. Sonra Tanrı insanları bütün yeryüzünə səpələdi. Ne kaşen kızdı.
Bastığınız deliden yaxşı da. Şmarov, sen ne danışırsan? Bu ki uşağdır. Uşağ? Ne uşağ? Şmarov, lazım değil. O ki Müslüman değil. Vay ara, что я сказал, Şmarovcan? Ахбержан. Kes sesini, beni öğretirsen, özünüz balaca kızları zorlayırdınız, itil. Yok, ben ne deyirəm ki? Size ne lazımdı, benden ne istiyorsunuz? Heç ne, başında gezmek. Maşın. Maşın, maşın. Sana demedim ki tormozda sakla, tez ol. Gel, gel kaçak. Onlar kaydedebilirler. Bizi burada tapabilmezler. Gör bir hardan hara gelip çıktın. Maşına ne edin ki gitti? Hiç, torumuzu bıraktım gitti. Sen maşın sürmeyi bacarırsan. He, bacarırım. Kardeşimi öğrendim. O şoförde. Sen Rus'san? Yok, biz Malakanlı. Atam aeroportta işleyirdi. Ama müharibə başlayandan sonra burada bizim için çetin oldu. İndi anam atamla getdilər Rusiyaya ev almağa. Seni tək koydular? Yok, ben nənəmlə kalırdım. Bəs sonra neynədiniz? Bizi qəsəbədən çıxartdılar. Biz de aeroportun podvalında kaldık. Sonra nənəm minaya düşdü. Mən elə çox istəyirdim ki onu. O Rus müəlliməsiydi. Bilirsən ne var? Eğer o uşaq tapılmazsa onda elə çıxır ki necə gəlmişdirsə elə də getdi. Hansı knopkanı bastılar, yox oldu. Fikir verirsən, müharibə başlayandan meşədəki heyvanlar da azalıb. Allahın işinə bax, he. Amin, sən heç Enola haqqında eşitmisən, hə? Yox, amma mən uşaqlıqda görmüşəm. Bakıda, dayımgilin bağında. Təsəvvür edirsən, bir dəfə çardağdan baxırdım, birdən dənizdə büyük ışık saçan bir disk gördüm. O diyandı, diyandı, sonra puf, yoxa çıxdı. Bilirsən, indi buradan çıxmaq heç mümkün deyil. Samolotlar uçmur, təkcə avtobus gedir. Amma ona da bilet tapmaq olmur. Atam məni mütləq buradan götürəcək. Bilirsən, Rostov hardadır? Bax, bura Azərbaycandır. Bu da ki Rostov. Bu da Qarabağdır. Bu da ki Cəbrayıl. Mən orada doğulmuşam. Aa, lap yaxındadır ki. Yox, uzaqdır. Çox uzaq. Sənin o qəzetdən ağlını nə kəsir? Nə bilim? Azərbaycan Respublikasının qəzeti, 2004-cü il. Heç əməlli başda oxumadıq. Bilərdi görək, nə var, nə yox. Hə? Necə fikirləşirsən? Qulaq az. Ağəli düz deyir. Əgər oğlan dedikləri düzdürsə, biz müharibəni uduzmuşuqsa, onda niyə həyatımızla risk eləməliyik? Cavab ver də. Görəsən, uşaqlar evdə mənsiz neyinir? Yaxşı, burada ayrılaq. Keç sənindir? Yox, deyəsən heç kimindir. Süd içmək istəyirsən? Yox, istəmirəm. Bir dadına bax, hoşuna gələcək. Bilirsən nə dadlıdır? Gör nə sakit durub, birinci dəfə sağanda elə təp yatırdı ki. Al, iç. Birisi gün bizi çıxarırlar, yəqin ki Xocalıya gedəcəm. Yox, yox, Xocalıya olmaz, ora getmək olmaz, ora olmaz.
Sen olmasaydın ben neyini yerdim? Allah kömeğin olsun. Ben gelende meşte kilise gördüm. O sizin kilisede? Yok, Malakanlarda kilise olmur. O gedim Alban kilisesidi. Alban kilisesi? Ha, yadıma düştü. Tarihten kesmişim. Sen Azerbaycanlısan axı, seni öldürebilirler. O adamlar kimiydi? Biri Gürgen idi. Deyirler o çok pis adamdı. Aeroportun reisini öz evinde öldürüp. O birisi ise bugün gelip, onu tanımıram. Onlar bugün seherden bufette araq içirlər. Bilirsen ne deyirler? Deyirler ki çoxlu hərbçi gelecek, spesnaz. Necə spesnaz? Hansı spesnaz? Bilmirəm, elə deyirler. Ne vaxt geldiler? Deyəsən birisi gün. Birisi gün? Mən getməliyəm. Sənin adın nədir? Maria. Və sənin? Səməd. Gedek. Sakit ol Semed. Sakit ol. Muharibede her şey olabilir. Spetsnaz. Diyesen mesele çok ciddidir. Bir de dəqiq yadına sal, kız necə dedi, hərbiçilər haçan gəlir? Sabah akşam cemaatı aeroportdan çıxardılar. Birisi gün də hərbiçilər gəlir. O belə dedi. Komandir, o yaxşı kızdır. İnanmıram yalan danışsan. Bir de dedi ki, aeroportun rəisini özləri öldürüblər. Düz deyir. Özləri öldürüblər. Çok sağ ol Semed. Sen bize çok vacip məlumat getirdin. Yaxşı.
Bəs niyə birdən yoxa çıxdın? Mən zibil atmağa gedəndə ağalı birdən avtomatdan yapışdı. Mən də qorxdum. Ağalı. Ağalı. Dözə bilmədi. Qaçdı. Heyf. Heyf yox. Allah öz onun cəzasını verəcək. Bir dəfə maliş dəstənin əməliyyata gedir. Əməliyyat baş tutmur. Dəstənin bütün üzvlərinin meydi tapılır bir malikdən başqa. Ailəsi bir ay, ay yarım gözləyəndən sonra qərara gəlir ki, yəqin o da ölüb. Evdə yas qurulur, qorun qonşu yığılır. Bir də görürlər ki, maliş yarımcan girdi içəri. Təsəvvür edirsən, özünün yas məclisinə gəlib çıxıb. Hava yer ona yalqızaq demirlər. Malik əmi hərbçidir. Yox, əşi, nə hərbçi. Aramızda peşəkar hərbçi yoxdur. Məsələn, mən axtıyorum. Rəşid tələbə idi. Malişdəki həkimdir. Özdə bilirsən necə həkimdir? Otlarla müalicə edir. Tanımadığı ot yoxdur. Bağımda bir güllər var, gəl görəsən. Amin danışır, Bakıda həkim qalmadı atamı göstərməyim. Heç kim bir əlacə edə bilmədi. Axırda apardım Malişin yanına, bir əl sağaltı kişini. Elə vaxtında dostlar. Ürəyim gəlmədi özünə deyim. Amin əmgildə elə bilirlər ki, o itkin düşüb. Allahın işinə baxı. Deyirəm, o nəyə görə belə ədalətsizlik eləyir? Yox. Allah ədalətlidir. İnsan ədalətsizdir. Yaxşı, bəs əgər Allah ədalətlidirsə, biz niyə görə öz ev işimizdən didərcin düşmüşük? Niyə görə adam kimi yaşaya bilmirik? Vaqonlarda yaşayırıq. Bizim günahımız nə idi ki? Hə, bu da insan ədalətsizliyidi. Biz də bu ədalətsizliklə barışmadıq üçün düşmənlə vuruşuruq. Allaha inam da bizə bu işdə kömək eləyir. Новая машина совсем. Машина зверь. Все остальные ребята завтра. Вот там тоже поправь как следует. Да елки, да, вот здесь. Komandir, sən bir işə bax, heç bir döyüşü ucuzmamışaq, amma müharibə ucuzulub. Bu necə olur? Allah'a şükür. Yaxşı yerləriniz var, Qurgen. Sizin köməyinizlə indi buralar bizimdir.
Yaxşı, siz görək. Bu dəqiqə. Köhnə tanışlar. Sən onları tanımırsan. Biri Qurgendi, indi aeroportda tamamlıq edir. O birisi Şumarovdur. O bizə sırxadan qalanda kömək eləmişdi. Əlbəttə, pulu ilə. Gəl bir tükə yey, sonra sənə aparacağım dolma yeməyə. Sənin dolmadan xoşun gəlir? Yox. Ona görə ki, siz de onu pişirməyi bacarmırlar. Mən səni qonaq edirəm. Biz başqa şey bacarırız. Düz deyirsən, Şumarov. Qulaz, Qurgen. Sovet hakimiyyəti yoxdur. Hakimiyyət indi mənəm. Mənim üçün fərqi yoxdur. Azərbaycanlı, erməni... Kim çox pul versə, onun da dolmasını yiyəcəyəm. Gedək çimək. Yox, yox, Şumarov. Mən belə soyuqda çimməyi öyrənməmişəm. Gəl əvvəl 50-50 vuraq sonra. Yoxsa xəstələnərsən, xəstə Şumarov isə bizə lazım deyil. Şumarov sizə həmişə lazımdır. Şanvorti. Kodiro Çernonitsen. Biz oyunun əməliyyatı hazırlayanda onun adamları xəlvətcə kəndlər öyrənirmişlər. 2 aydan sonra Sırxavənd bütün kəndlərlə bir yerdə alındı. Nəysə. İndi yenə gəlib. Görünür pulu qutarıb. Mənim oyunun köynə haqqısa bunlar. Komandir. Şumarov. Əçilav. Polud, Məkinorum, bəvə çəviriqd. Bayquş uçdu. Qara pələngi yad edin. Qarğalar gəldi. Qarğalar gəldi. Qonaqları qəbul eləməyə hazırıq. Qof nə var asdı? Əlaqə bitti. Qof nə var asdı? Əlaqə bitti. Səməd, nə olub? Nə fikirləşirsən? Heç, anam gil yadıma düşmüşdü. Mən axı əvvət çörəyi almalıydım. Darıxma. Komandir, bir şey soruşmaq olar? Buyur. Siz ölümdən qorxmursunuz? Ölümdən hamı qorxur. Müharibədə ölümdən qorxmuram deyən adam ya xəstədir, ya da yalan danışır. Ancaq elə hisslər var ki, onlar qorxuya qalib gəlir. Düşmənə nifrət, vətənə, torpağa məhəbbət. Bilirsən, Səməd, sənin o söhbətlərindən sonra biz hamımız seçim qarşısında qalmışdıq. Və biz də öz seçimimizi elədik. O ki qaldı... ...Ağaliyə... ...O da belə qərar verdi. Komandir, nə əmriniz olsa mən hazıram. Deyirsən, o qız... ...Aeroportun zirzəmisində qalır. Bəli. Biz ona buradan getməyə kömək eləyə bilərik. O qıza etibar eləmək olar? Məncə, olar.
Maria! Ben bilirdim ki sen geleceksin. Ben de. Harada yaşıyorsun? Ben hiç özüm de bilmirəm harada yaşıyorum. Necə yani bilmirəm? Haradasa yaşıyorum. Ama özümün haberim yok da harada. Onsuz da sen bana inanmayacaksın. Maria, sen bugün buradan gitmelisin. Bilirim. Akşam şehre tanışlarımızla gideceğim. Yok, sen beni başa düşmedin. Sen buradan bir defalık gitmelisin. Niye? Hara? Bunu ben dememeliyim. Ama sen burada kalmamalısın. Çünkü aeroportu partlatacaklar. Sen ne danışırsan? Oranı bilirsen necə koruyorlar? Korusunlar da. Sen akşam podvalın kapısını açık koymayı unutma. Yaxşı, başa düştün. Bizim adamlar seni Anangil'e yola salacaklar. Doğrudan? Ve sen? Bana göre narahat olma. Allah koysa her şey düzeler, kaydarsız.
Səməd. Otur. Biz gedirik. Sən burada qalırsan. Necə yəni mən burada qalıram? Mən sizinlə getməliyəm. Mən də özünüzlə aparın. Əmir müzakirə olunmur. Mən də elə bilirdim. Sən artıq uşaq deyilsən. Müharibəni biz başlamamışıq. Tökülən qanlar da bizim günahımız deyil. Biz ancaq öz torpaqlarımızı qoruyuruq. Ona da əmin ola bilərsən ki, gec, tez biz qalib gələcəyik. Çünki haqq bizim tərəfimizdədir. Əgər sabaha kimi... Axı... Əgər səhərə kimi biz qayıtmasaq, onda danışdığımız kimi eləyərsən. Xişdən dəyim o kimi isə o. Bağışlanmışsaq günahı oymara. Əziz ədəmi oymara, xişdən də salamatsa o. Amin.
idi benim başıma geldi? Gördüklerim yok idi mi? Yok. Yok değildi. Anama danışsam yakın ağlayacak. Her defa atam yuxusuna girende ağlayır. Sinifte uşaqlara danışsam güləcəklər. Deyəcəklər ki, gördüyün kinolar başını xarab eləyir. Ama bu kino değildi axı. Onlar canlı adamlar idi. Sifətləri indi də gözlərimin qabağındadır. Malik, Amin, Albert, Rəşid. Rəşidi öldürdülər. Bəs o birlər necə oldu? Malikəm deyirdi ki, biz bu tapşırığı yerinə yetirməsək, Qarabağ bəlkə doğrudan da uduzulacaq. Onlar axı tapşırığı yerinə yetirdilər. Partlayış səsini öz qulaqlarımla eşitdim. Deməli, Qarabağ hələ uduzulmayıb. Bəlkə onlar özləri də bu günəcən Qarabağ meşələrində gəzib dolaşırlar. Əgər özləri sağ deyirlərsə, ruhları gəzib dolaşır. Yox. Yox. Onları orada tək qoymaq olmaz. Mütləq o torpaqlara qayıtmaq lazımdır. Bəsdir. Oyanmaq lazımdır.